üçüncü ki permanent xəstəsiyəm, bir ildə keçən ilə pensiyam kəsir, üçüncü qrup hələ uşaqlıqdan nevrojik xəstəsi, əsəb xəstəsi, keçən ilə pensiyam kəsir. Kanalımıza müraciət edən Şirvan şəhər sakini Təbriz Cəfərli bildirir ki, xəstəliyi ilə bağlı üçüncü qrup olaraq pensiya alırdı, lakin bir ildir ki pensiyası kəsilib. Əlavə edir ki, Şirvan şəhər mərkəz xəstəxanasında bir müddət müalicə alsa da, indiyənə dək pensiya ala bilmir. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Üçüncü ki, permanent xəstəsiyəm, bir ildə keçən ilə pensiyam kəsir, üçüncü qrup hələ uşaqlıqdan nevrojik xəstəsi, əsəb xəstəsi, keçən ilə pensiyam kəsir. Bir ildir ki, pensiya almıram. 10 gündə Şirvan şəhər mərkəzi xəstəxanasında yatmışam. Epiz xəstəxanam bağlı. İndi istəyirəm pensiya bağlı ki, mənə köməklik edəsiniz. Məndə bu pensiya xəstəxanasına bağlı video da istəyirsiniz, sizə göndərə də bilərəm. Kanal 13 olaraq məsələ ilə bağlı Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdürü Tural Qurbanovla əlaqə saxladı. Onun sözlərinə görə Cəfərli Təbriz Cabiroğlunun əlilliyinin qiymətləndirilməsi tibb müəssisəsi tərəfindən elektron sistemə daxil edilmiş göndəriş əsasında aparılıb. Müəyyən edilib ki, vətəndaşın əlillik təyinatının aparılması üçün ekspertiza üçün əhəmiyyətli olan ixtisaslaşmış tibb müəssisəsində müalicəsi yoxdur. Bu səbəbdən də ona 28 dekabr 2021-ci il tarixdə elektron sistem üzərindən imtina qərarı verilib. Vətəndaşın əlillik alt sisteminə qeydiyyatda olduğu tibb müəssisəsi tərəfindən yeni göndəriş daxil edildiyi halda qanunvericiliyə uyğun olaraq yenidən qiymətləndiriləcək, deyə Tural Qurbanov bildirib.